Mən Elçin Abbasov, Cəlilabad rayonu Alarkənd 2 nömrəli tam orta məktəb fizika-riyaziyyat müəllimi, eyni zamanda Trans-Scout dəstəsinin lideri. Kitablarla İnkişaf Edək layihəsinə scoutlarımla şagirdlərimlə qatılmışam. Layihənin göndərdiyi kitabları scoutlarım, şagirdlərim çox həvəslə oxuyur və şərh edirlər. Bu şərh videolarını izləyən digər şagirdlərimiz isə kitab oxumağa həvəslənir, layihənin göndərdiyi kitabları davamlı olaraq oxuyub bizə göndərirlər. Bura qoşulmayan həmkarlarımı layihəyə qoşulmağa dəvət edirəm.